Bir daha salam. Bu qucaqlaşmaya, bu hadisəyə, bu Nura Suri Qazı övladıdır Samirə deyərək müdafiə etdi. Qazı övladı düşmənlə qucaqlaşmalıdırmı və yaxud min oyundan çıxmalıdırmı? Siyasəti yeridən özü bilir hansı siyasəti yeridir. Mənim o şərh yazanlar özünü ağıllı sayanlaradır sözüm. Siz saat bombası, çasovaya bomba deyilir. Hər vaxt partlaya biləcək dırnaqarası qonşularımızın önündə alçalmayın və bir də bir söz demək istəyirəm əzizlərim. Şəhidlərimiz heyf, qazilərimizdən heyf yazmayın. Şəhidlərimiz, qazilərimiz belə cılızlar üçün deyil, Azərbaycan torpağının bütövlüyü uğrunda, xalqımızın uğrunda öz canlarını fəda etdilər.